Bilirəm, canım elden gedir, amma vətən də elden gedir. İgid əsgər mahnısının həsr edildiyi, mühasiriyə düşmüş döyüşçüləri xilas eləyərkən qəhrəmancasına həlak olmuş Azərbaycanın milli qəhrəmanı Yusif Mirzəyev 1958-ci il mayın 23-də Babək rayonunun Böyükdüz kəndində dünyaya göz açıb. 1975-ci ildə bir saylı Naxçıvan orta məktəbini bitirib və hərbi xidmətə yollanıb. Qaydandan sonra isə Naxçıvan Rabitə qovşağında əmək fəaliyyətinə başlayıb. İşləyə-işləyə Azərbaycan Dövlət Xalq Təsərrüfatı İnstitutunda ali təhsil alır. 1987-ci ildə isə həmin institutun mühasibatlıq fakültəsini bitirir və Bakıdakı bankların birində müfəttiş vəzifəsinə təyin olunur. 1988-ci illərdə xalq hərəkatına qoşulur. 1990-cı il 20 yanvar faciəsi zamanı xalq etirazlarına qoşulduğu üçün Bakı şəhər komendantı tərəfindən həbs olunur. Həbsdə işkəncələrə məruz qaldığından böyrəyi zədələnir. Lakin buna baxmayaraq, bir övlad atası olan qəhrəmanımız həbsdən çıxdıqdan sonra könüllü olaraq cəbhə bölgəsinə yollanır. Göranboy və Ağdərə uğrunda gedən döyüşlərdə iştirak eləyir. Yusif hər kəslə mehriban davranırdı. Yusif'in uşaq qəlbi vardı, o qədər təmiz idi. Yusif çox abırlı insan idi. Qısa bir zamanda taborun ən adlı-sanlı döyüşçülərindən birinə çevrilir. 14 nəfərlik dəstəsi ilə bir çox ağır döyüşlərdə qəhrəmanlıq göstərən Yusifin ətrafında özü kimi mərd Azərbaycan oğulları var idi. 2 yaşı olacaq avqust ayında, mən 5 aylı Cəfərliyəm. Mən Elçinə baxdım, o qədər cəli uşaqdır ki, evdən çıxanda dedim ki, Elçin, uşaq mənə elə baxırdı ki, mən birinci dəfə döyüşə gedən, dedim, mən gedirəm, bala sənin azadlığındır. Əgər mən qayıtmasam, bil ki, sənin azadlığında bizim şəhidlərin, bizim evlatların, millətin ən qeyrətli evlatlarının payı var. Yusifin ətrafında görə kimlər var? Doğrudan eyni xarakterli, cəsur kişilər idi, vətən oğulları idi. Şəmistan, bağır, Yusifi tanımışam, atıqdə. Ağdərə uğrunda gedən döyüşlər zamanı oradan çıxmaq əmri verilsə də, sona dək döyüşməyə qərar verir. Uşaqları da düşün aşağı, maşını da, sıra atın. Döndürürsün, sandatları veriyoruz, tabağa gedirik. Mən götürürüm. Kardeş, pozisiya boş, ne vuruşan oğlansan? Qayıtçının pozisiya. Davay tez qayıt pozisiya. Yusif elə bir vəziyyət yaradır ki, düşmən Ağdərədə böyük bir batalyonun olduğunu düşünür. Axşamlar bir neçə yerdə ışıqları yandırırdı. Böyrəklərindəki ağrı əziyyət verdiyindən bir müddət müalicə almağa məcbur olur. Şəmistan Əlizamanlı ilə bir palatada müalicə alır. Bir gün onları müalicə eləyən həkim Şahin Musaoğlu bir mahnı yazır. Mahnını çox bəyənən Yusif, Şəmistan Əlizamanlıdan bu mahnını nə vaxtsa ifa etməyi xahiş eləyir. Şəmistan isə bu mahnını mütləq oxuyacağına və ona həsr edəcəyinə söz verir. Dedim, o ki, sənin xoşuna gəlir, onu mən ifa edəcəm, öz də sənə hitap edəcəm. Dedi, doğru deyirsən, dedim, hə, biz əl tutduq, belə bir sövdələşdik. Bilirəm, canım əldən gedir, ancaq vətən də əldən gedir, deyən Yusif müalicəsini yarımçıq saxlayır və yenidən cəbhəyə yollanır. Əsəbidir biraz, amma məni görən kimi biraz üzünə təbəssüm qondu və elə gözləmədi ki, mən nəsə deyim. Dedi ki, mən bilirəm, sən məni danlamağa gəlmirsən. Ancaq bilirəm də canım da əldən gedir, ancaq candan irəli vətən əldən gedir. Bakıda ona müxtəlif yüksək vəzifələr təklif olunsa da, o bununla razılaşmır. Yusif bilirdi ki, geri qayıtmaya bilər, lakin yolundan geri dövmək istəmirdi. Bu qoşunla biz əks hücuma keçəcəyik, qırılan qırılacaq, qalan da girov düşəndə özün gülləliyəcək, sövməf eləyəcək, qutardı geçsin. Onun ən böyük arzusu xan kəndini azad eləyib, üç rəngli bayrağımızı sancmaq və sonra anasını görmək istəyirdi. Anamı laf çox istəyir, amma istəyirəm ki, anam görsün ki, sağ salamatam, narahat olmasın. Bizdən yana narahat olmasın, qismətində isə qayıdacaq, qismətində döyürsə vətən uğruna getdi. Və 19 fevral 1993-cü il Yusif Mirzəyev Ağdərədə gedən qanlı döyüşlərdə mühasirəyə düşmüş döyüşçüləri xilas eləyərkən qəhrəmancasına həlak olur və Naxçıvan Şəhidlər Xiyabanında dəfn olunur. Ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülür. Onun xatirəsinə Naxçıvan şəhərində büstü qoyulmuşdu. Naxçıvanda yerləşən məktəblərdən biri və Bakının Nəsimi rayonundakı 44 saylı orta məktəb qəhrəmanın adını daşıyır. Qızı Nurlana övladına onun adını verib. İndi şəhid milli qəhrəmanın adını
nəvəsi Yusif yaşadır. Yusifin kövrək səsi deyir. Mən də böyük onun kimi mütlü qəhrəman olacağım, əskərliyə gedəcəm. Bir də İgid əskər olacağım. Şəmistan Əlzamanlı İgid əskər mahnısını söz verdiyi kimi ona həsr eləyir və oxuyur. Çətin gündə bizi sına Qanla cavab verək qana İgid əskər mahnısını